Hamıya salam, bu yeni videoda qarşınızdayım. Bugün yanımda Hidayət var. Hidayətlə bir yerdə Azərbaycan deyəkmisana. Hidayətlə birlikdə bugün 20 zlotla gördüyünüz tərsdə tuta bilərəm. 20 zlotla, yəni 10 manatla bir gün keçirəcəyik. Həm onda 10 zlot, həm də 10 zlot. Nə demək istəyirsən Hidayət? Amma ayrı-ayrılıq 10 zlotumuz yoxdur. Xırdalanmırlar burada da Azərbaycandakı kimi. Birazdan Hidayətdən də gecə həyatının suallarını soruşacağıq. Davam eləyək, görək 10 zlota nələr aldıq. Səhv eləyib, yemək yeyərək gəlib, ona mən acından ölürəm, ona görə bir şeylər almaq istəyirəm. İndi mən çox məntiqli bir şey fikirləşirəm, 3 slota, harçı 4 slota, banan var 1 kilo, mən banan aldım, sən almaq istəyirsən öz üçün. Sən indi... Yəqin ki, mən də almaq, banan alaram. Rəqəm, indi mən alsam, mən içindən götürməyəsən, mən verməyəcəm. Mənim sumkam var, mən sənin istəyibə sumkamı qoymayacaq. Ayıb deyə sən, bir də su istəyirəm, dəhşət su. Sən? Olar yəqin ki. Su 2 zlot, 1 zlot deyən, ucuzdur yəni. Dönər də yiyə bilmirik. 1 zlota yoxdur, 2 zlot. 2 zlot. Hamısını bilir. Nəsə bir də banan alaq. Banan cena. Şedim 50. Şedim 50 şun. Şedim 7.50. Yerdən soruşdum. 7.50 dedi. Dedim ona 7.50-yə banan olar. Bu da deyirdi 7.50-də. Amma mən 3.50-yə görmüşəm. İndi o yerə gedirik 3.50-yə alacaq. Ara yerlərdə belə olur. Hala bura ondan yaxşıdır. Bir edron kadın alıram. Daha burdakinin dadı daha yaxşı. Olur da gərək aparasan evə təzə. İndi görəcəyik görə göyündə yoxsa necə. Man kiloqram. 1 kiloqram. 7 kiloqram. Kiloqram bananı proşu. 20 zlotu verirəm. Görün nə qədər qaytaracaq. Görüm atmayacaq bu dayı məni. Qaytarmaq istəmirlər, gözləyirik. Gəncəşan, 5-dən çək. Çək. Gəşin, 7-dən aşçı. 7-dən aşçı, 2-dən aşçı. Divan, nə ni? Divan aşçı. Tam Azərbaycanlı adamı. 2-dən aşçı, OK? 2-dən aşçı, da bura. Dobrzenya. Dobrzenya nədir, Hidayət? Dobrzenya, iyi günlərdə belə çıxdım. Azərbaycan dilində dilən, qaqa. Mən pulumu ver. Bizim dildə nəsər gedir ki? Bax, pulunu da götürdüm. Özdə indi sənin öz pulun. Bu da bananlarımız. Qaq, bananı mən sənə verməyəcəm, yəni şeylə. Bananı mən sənə. Gələ qaqa 10 zlotu gələ. Bax, 10 zlotunu verirəm. İndi ged nə istən elə, banan yeməsən. Mənə deyirdi banan 8 zlotdur, mən amma görürəm ki, yəni 5 zlot, 3-4 zlotdur. 3-4 nə zordur o? Gördün qaqam, yəni bu banandan yemə. Radma, la, ver bəri. Bir dənəsini götürəm. Ala, nə bir dənə, nə bir dənəsin, qaqam bananımı ver, qatığı. Gəl, ala, gəl, ən balacasını seçmi sənə verirəm. Hələ yersin, ala götür, ayıbdır. Bax, su alanda bir qurtum su verəsən, yaxşı. Yenə qızlara baxır, gözəl qızları ya. Var bugün. Cidden, bir dənə bu. Hava isimli dəyəcək. İndi video çəkirik, elə baxırlar ki, yəni, bəlkə oradan girişəyə görək. Nömrə zad alsaq bəs. Hidayət yemək yemədən su alacaq deyəsən. Gələk indi içəri görək, nə alırıq. Bir ən bahalı yerə gəldim. Mən 1.15 aldığım roltonu bunlar 2.30-da satırlar. Cidden, bir dənə bir zolot. Hala bu 1 litrlik su alınaq bir dənə. 5 dəyə, dayı dayı, keç. 1.30-dan 1.19-a çək. Hey, Jiviyetin suyundan almaya qoyan bahalısın. O 5 3 dənə. Alay nə Sprite zad almaya qəkam şey al. Sprite yox, Jiviyetin suyu normalindən qəşəng gödən tam. 2.19 də qəkam pulun var yəni. Axşama qədər 10 zlotdan qalmazsan. Uzun bilərsən yəni. Və bu Timberg ən şey sudur, yaxşıdır. Mən xoşum gəlmir almışam universitetdə birində. Sağ olsun Ritka hamısını əmmişdi amma. Qəkam bu 2 dənəsi 4.50-dir. Hə. GPS səqnalar. Hələ o içsə, o içsə amma yəni, yenə suyacaq. O yaxçı deyil, dadı bir interesting dadı var, içmişəm mən. Allah, mən şeyə götürürəm. Bax, 3 dənə şutu, 5.50-dir. Axşama 3 dənə nə nədir, Allah, bu nə? Allah, 3 şutuqa 5 zlotdur bunun. 50 qroş fərq var, dal içində nə bilim, yeməsi dadı. Mən şey rastqa götürürəm, nə istəsən götür yəni. Maş qazovana. Qazovana, yes, profan, bana. Deyir, qazsız olanlar bulardı. Yox, qazlılarını istəyirəm. Qazlarını? İndi deyən görə bu qaz. Ha, mən də qaz götürmüşəm. Mən gözlə. Ala niyə o nə? Bunu niyə elə? 1.99-dur özdə. Yox, ha. Məsələn, sən 1.19. Ala niyə siz götürmürsən? Ya? Niyə yazılanlar qazsız olur? Niyə qaz olur? Bu da 1.19. O, su alanda 10 dəqiqə keçdi. Bir də su alamadı. Qulaq as. 10 zlotum var. Alırsan şeylik. Mən niyə qazamansız bir şey götürməyəm? Niyə qazovan ala 1.59. Ver 1.59. Bu tuz kimidir? Mən nə götürdüm? Yuraska qazov. Mən qəqam 10 zlotu vermişəm də. Mhm. 10 zlotundan sən qaytar. Zlotu cibətinə. Qəqam 10 zlotundan verdi. Nə qədər? Nə qədər? 1.19. 1 qıraşı qaytar. Çox qalın, çox qalın. Mən kəndə. Zlotu 59. 1.59. 2-yi birə görə, bu da 1.59. Sən qəqam polyakardan öyrənmişsən. Polyak qızlardan. Başa. Çinkı ya bartı. Çinkı ya bartı. Çıx qəqam, çıx. Su qəşəyindir. Bu suyla bananın üstündən də bir dənə siqaret. Yox, hala bunu çək. Ağam siqaret, yox, siqaret çəkdi, burada kəs siqaret çəkməyir.
Hidayət hər gün bir qızla, yəni. Necə olur qaqam? O qədər də yox, amma hə. Kluba gedirsən sən, hər gün bir qızla əylənirsən. Mən görmüşəm də sən. Məsələn mən gedirəm tutamıram. Ya sən məndən çox yaxşıqlısan ona görədir. Yox valla, danışıqdan asıldı, hərəkətdir, oynamaqdır. Yəni mən yaxşı oynayıram, bomba kimi oynayıram. Yəni. Mən oynaya bilmirəm. Yox. Yadımdadır da birində qızın padruqasından getmişdik. Sən alındıramadın. Mənə girişən qızla sən alındıramadın. Mənə girişən, mən alındıramadım. O qız birinci mənə girişirdi, sonra padruqasından sevgilim. Qam mən sənin padruqasına niyə girdim? Çünkü padruqasının maşını var idi. Yəni onu biləndən sonra teman dəyişdi. Mən girişənmədim, düz deyir. Amma qəşəng qız idi. Qısaca belə danışam. Çöldə gəzirdik qızla, hətta geyinib soyuq havada. Mən də görmürəm də qızı. Girdik kluba. Qız bir dəfə soyundu. Qız özü mənə girişirdi. Bacıdan özü danışır deyirdi. Mən də çox da danışmırdım. Bilmirəm buna qızla. Nəysə girdik səri qız bir dəfə paltarın poltuzunu çıxartdı. Mən belə qaldım. Ondan sonra qızın üstünə atıldım. Qızın üstünə atıldım. Problem orada oldu. Burada qız tutmaq biraz çox asandır. Dəyişər. Davamən hə. Mənim üçün asan deyil, amma o çox asandır. Yəni də gəlirsən kluba, içkidir zat da alırsan, yavaş-yavaş yaxınlaşırsan söhbət olur. Burada mentalitet başqa temadır ya. Rahatdır. Universitet haqqında nə deyirsən? Yaxşıdır. Yox, öyrənə bilərsən pis gündə. Mən cəmaata deyirəm, gəlirsən pis gündə deyirsən. Balaca da adam ləzzət eləmirdi universitet. Yəni gedirsən, qəşə kafetariyası yoxdur. İnsanı mən qaqam təhsili deyirəm, qaqam təhsil necədir? Təhsil vallah mən dərs oxumuram, amma belə pisdir. Bütün günü klublarda olanda dərs oxumarsan. Centrdə yaşayırıq da, evimdəki düz klubun qabağındadır yəni. Hidayət, kayf alırsan? Niyə? Qızlar var yanında ona görə. Qəşəng idi çünki. Nə qəşəngdi, nəyi bəyəndin ən çox? Mənzərə var, indi hər nə olsa da mənzərə. Qaqam, burada maaşlar necədir? İş tapmaq olar. Məsələn, mən işləmirəm bu oğlan işi. Nə danış bilsən? İş tapmaq biraz problemdir. Aha, çünki mən bir demişim. Aya ancaq tapdım. İş misal üçün saatda 10 zlotdur, 5 manat edir bizim puluna. Prosta bizim pulla hesablamayın, çünki burada 10 zlot yəni heç nədə demək olar ki. Amma iş tapsan, iş saatın çox olsa, ən azından həftəlik dolanışığı dirənib çıxarda bilərsən. Yəni evin pulunu misal üçün mən evdən göndərirlər. İşdən qazandığımdan da ki, yeyirəm də konkret klubda. Ay, klubda klubda yeyirsən ha. Yəni belə deyim, mənə çox sual verirlər. Yəni əgər gəlsək ora, həm oxucaq universitetdə, həm işləsək, dolana bilərəm. Yox. Çünki gələ işin yaxşı olar, belə yəni elə dərs var ki, problem eləyir getməlisən. Amma məncə belə Azərbaycana baxanda maaşlar daha yüksək. Ha, babat konkret. Amma yəni yeməkdə falan da elə bir böyük fərq yoxdur. Bir də paltarda var məncə. Ha, moldan. Yox, buranın molu orada Azərbaycandan azmaq yox, 10-15 manat fərq eləyir. Belə ki, polyak dilini bilsəz daha yaxşı olar. Polyak dilini bilsən, sən oxuyanda pulsuz olur. Ha, bir də polyak dilində çox yaxşı iş tapmaq olur, rahat, qəşəng. Ona görə polyak dilini öyrənin, o da rus dilinə yaxındır, rus dilini bilirsə, polyak dilini də öyrənin. Yox, yox, çox az yaxındır. Ukrayna dilini çox yaxındır. Ukrayna. Onda Ukraynalı qızlar gəlsin. Gəlin. Onsuz da gəlirlər, yenə çox gəlsin. Burada ha, bu vaxt Ukrayna qalar. Hidayət, bir şeylər al yiyək. Ala, nə qədər? 560 zlot. 4.91 pulum qalıb. 4.91 zlot. Bundan götürəcəm 4 zlot. Ondan doyaram. Bu qaqaş təki nə götürsən, qaqam sən? Ama bay 2.19-dur, ilk şokolad. 2.19? Daha yaxşıdır şokolad. Belə fındıqlımız da var. Mən yəni sən, elə deyim, 4 bu götürəcəm. 1.91-i mən verirəm, qalanı da sən verir. Ya da 91-i mən verirəm, qalanı da sən verir. Bu da götürür. Hə? Olur. Əmin sən? 600 zlot. İtlə doyasın sən? Ha, it bomba kimi. Gələ bilir. Yox qaqam, yox. Bir qroşu gələ, nə qarırsan mən bunu? Qaqam, bir qroşu nə olub ki? 5 ilə. Mən 4 aldım, buna da 90 verdim. Keçsin az. Arvaqdakı dibəcəyini. Sən aldığın neçəyədir dəndin hə? Mən aldığım 3.99-dur yəni. 3.99. Əgər yalan deyirsən, yalan olsa qaytarıram. Məndə 7-dir, 11 zlot edir. Məndə 8-80. Bizi 11 zlot edir. Hamısı. Yo, mən bunu özüm ödədim. Sən o özün verdi, qoş pulundan. Sənin pulun çatır da yəni. Məndə çatır. Qıl adamsan, sən gəldin yeri açdılar. Palyat dilinə başa düşür. Hə, ona görə. Astronomer yedim. Tez ola, pulu çıxar ver. Aaa. Yəni, burada da atmaq istəyirdin cəmatı. Aa, 5 nə qədər eşit. Hə. Təkəri, çıxala, yabır olsun. Hə, okey. Bir qroşumu qaytarır, görüm xalam. Çox sağ olun, çünki yəcəm. Qaytarırmış. Hidayət qaqam, atmaq istəyirdin yenə, hə? Allah, 5 nə qədər siz atmaq? Allah səhə ücə döyəcəkdi orada. Boxcanı aç. Mənə yeməyimi ver, çıxar da özün üçün. Mən yarısın pulum mən vermişəm, cındır, vermirsən. 91 qroş verir sənə. 91, 90? 90. Çox fərq elədi.
Yarısı mən yeyəcəm. Valla bir dəqiqə 90-ı verməmişəm. Bu neçəyi də? Qaqam gələm. Gələ, gələ. Suyum da qutarım. Süper də abi. Sən bunu neçə aldın? 4-ə. O mənkində niyə götürdün? İcazə aldı. Full bir şeydi ha. Həz dilədin? Bir də çay olsaydı. Azərbaycan çayı. Oy oğlan. Azərbaycandan gəlib amma. Ola ki. Oxudum ola. Görürsünüz də necə insan sevər, heyvan sevər insanları. 10 zlotla çölə çıxmışıq, onu da paylayırıq. Gedə indi VSV sürəyim. Kartım da yoxdur, VSV sürəməyəsin sən. Arxamda oturarsın. Mənim pulum qutardım, amma yeməyim var ən azından. Hidayət 2 zlotla. Saat düşür 3 saat, hə? 1.40. 1.40 zlot qalıb. Dedi VSV sürəcəyəm amma. Qadam 7 aydır burada yaşasam VSV aça bilmədi yəni. Burada yarım saatlıq VSV pulsuzdur. Sonra 1 zlotdur saat. Onu qurmaq istədi bankla. Amma bu qaqaş eləyə bilmədi. 8 aydır burada yaşayırsan o eləyə bilmədi. Mən bircə dəfə sürmüşəm, onda da mənim üçün açıb. Nə isə indi gedirik açmağa. Sonra nə deyəcək? Açıldı. VSV-də minəcəkdi amma alınmadı. Hidayət niyə alınmadı? Çünki qeydiyyat eləyə bilmədi. Eləyənmədi, gəldi bura. Məsələn, 1-2 saatdir evdəyik. Hidayətin evində. Üskündədir, həmişəki kimi. Oğlan evi. Video bu qədər. Bu arada Hidayətin də 1.4 zlotun qaldı da, hə? O da xərcləyə bilmədi. İndi o da yarı. Mənə verəcəksən, yoxsa özünü götürəsən? Özümü götürəm. Bu gün bu qədər. Videonun haqqında fikirləriniz varsa, aşağıda bölüşün. Aşağıda bir şeylər yazın, kommentdə bir şeylər bildirin. Hidayətlə onda bu günlük video bu qədər. Sağollaşırıq. Gələn videolarda görüşənə qədər.